Axşamınız xeyir olsun dostlar, necəsiz? Biz yenə də hazırlaşıb sizin görüşünüzə gəlmişik. Bugün də sizə maraqlı və əyləncə dolu bir şov təqdim edəcəyik. Mənim atam Zaur Kamal, illərin aparıcısı və mən Bartu, sizlərin görüşünüzə gəlirik. 2 saatlik təbii əyləncədir və bu axşam şovsudur. Hamı bu vaxtla evə gəlir və açırlar ARB-də, görsünlər ki, kimlərdir qonaqlar. Bugünün anonsundan bildiniz ki, onları çağırmışıq. Bugün Qumru xanım Məlhəm Hospitalından təşrif buyurub, bir nəfərin burun əməliyyatının, yəni seçməyə edəcək və bir nəfərin qipsi bizim studiyamızda açılacaq. Efirdən əvvəl hələ TikTok da canlı efirə girdik. Və hal-hazırda TikTokda canlı yayımdayıq və oradan da bizi seyr edə bilərsiniz. Birazdan mən elə efiri də açın, efirdən də TikTokda, amma efir çox maraqlıdır. Bugün ad günü olan kəsləri də ad günü münasibəti ilə təbrik edəcəyik. Kimlərin ad günüdür? Kimlərin ad günüdür? Bir şəkil göndərə bilərsiniz. Bircə şəkil. Bir dənə şəkil. Harada olsaz, işdə ya da ad gündə də bir şəkil göndərə bilərsiniz ekranda gördüyünüz WhatsApp nömrəsinə dostunuzun, atanızın, ananızın, övladlarınızın, nənənizin, babanızın. Hələ ad gününə gələ bilməmişsiniz, elə yolda gələ-gələ, işdə ola-ola bizə göndərin ad gününə yetişənə qədər biz də o təbrikləri efirə verəcəyik. Və bugün çox maraqlı bir gecə və bu gecədə kimlər var? Canan var. Cananın gözəl bir şux mahnısı verilişimizə giriş edir. Xoş gəlib Canan. Xoş gəlmişsiniz. Xoş gəldik. Canan xanım, borandı, niyə belə deyirik? Qar yağır, çöldə qar. Sənə söz çıxıya borandı. Dedim, mən fərqli olum da. Amma geyimi süperdi. Çox sağ olun. Əsas odur, yaraşır, yaraşanı geyinirəm. Ay, sağ olun. Bartu. Bartu. Vay, Bartu. Kefin necədir Canan? Çox sağ olun. Xoş gəlmişsən. Yaxşı, şükür. Belə rahatsan deyəsən. Mən həmişə rahat olmuşam. Paltarı demirəm, təkliyi deyirəm. Təkliyi Allaha məxsusdur. Özün istədi? Özüm istədim. Niyə? Məncə belə daha yaxşıdır. Nə mani oldu sənə? Mənə bu həyatda heç nə mani ola bilməz. Bəli. Daha popülər olandan sonra nə edirəm səni? Yox, mən elə bir insanım ki, nə qədər əziyyət çəkdi adam sənin üzərində, əziyyət az oldu. Mən həmişə təşəkkür eləmişəm, çox sağ olsun. İndi deyilsən? Əlbəttə eləyirəm. Həmişə təşəkkür eləmişəm. Geri dönüş yoxdur? Yox. Bir dənə vurdun qapını və səlam. Mən bir şey deyim. Deyil. Mən gedəndə gedirəm, qayıtmıram. Və səlam, gedib qayıtmıram. Dostlar, dəvət edək, onlar isə gəlir. Mənzura və Miri duyeti. Canlı bir ifa istəyəcəyik, Akşin də müşahidə edəcək. O nə idi? Ay qardaş, hələ birazdan da birazdan. Hövsələn olsun, birazdan. Başda indi. Gəlir gözəl bir ifa, canlı-canlı oxumaq istəyirlər. Bu fələklə nərd atasan Şeşbeş verən sərin olaya Bu fələklə nərd atasan Şeşbeş verən sərin olaya Ortalığa bəxt qoyasan Ortalığa məxt qoyasan Aparmağa sərin ola Aparmağa sərin ola Söz yığasan Demək üçün Tutasan kömək üçün Bu dünyanı yemək üçün Ağlım şuurum dərin ola Ağlım şuurum dərin ola Deyirəm mən Zure xanım Al geyəsən Yaman göze gelme
Beş deyesen arkanda da biri ola, arkanda da biri ola. Ay bakkalcan dünyanın sırrı köhnedir. Ay bakkalcan dünyanın sırrı köhnedir. İnsanlar oyulacak hayat sahnedir. Benimle bilmirem bu feleğin edası nedir. Benimle bilmirem bu feleğin edası nedir. Kimini şahidir, kimini fedan. Bilmem ne sirridir koca dünya. Zurnalı vurdamulu damulsun, zurnalı.
Siz yaman böyle hardan ağlınıza geldik canlı ilə girəsiniz? Salam, herkese salamlayıram. Necəsiniz? Yaxşı olasınız. Sizin verişimizə çoxdan da gəlmirdim. Yay getdim. Əməliyyat dolmuşsan, lap gözəliydin, daha da gözəlsən. Doğrudan effekt görürsən. Görmürsən sən özünü? O qədər də yəni çox dəyişməmişəm. Niyə eləmədin çox dəyişəsən? Əslində, işləyirdim, nə bilmir, həkim belə eləyir. Lap belə qaldıraydın da. Hə, bax belə, buram belə. Mən də elə yalandan dedim. Heç hiss eləmədin, hə? Heç, qram da. Hə, hə, mən də hiss eləmədim. Sən eləmi ki, gözləsin, heç nə, yalandan pulu tökməsən. Mən gözələm, amma biraz çəkdim. Nə qədər verdim pul? 6000. Hayır, elə bir suya tökmüşsən, ey onu. Hə, hə, valla, indi nə bilim. Elə bir Xəzər dərəzən attın, töktün onu. Nə inib sənə bu adam? Bax, bilmirəm, elə biraz yüngüldür. Mənzurə xanım o qədər gözəl olub ki, həkim başqa gözəlliyi tapmayıb ki, onun gözəlliyinə qapsın. Hayır, heç nə. Miri, xoş gəlmişsən. O elə anadan gəlmə, anam olub. Çox sağ olun, Zahar bəy, təşəkkür edin. Denə ki, anadan gəlmə. Deyirəm, dan anı elə doğub. Zəng eləyə, Firdə deyən pulumu bir geri qaytar. Zəng eləyə, həkimə. Yox, bəzi biraz qüsurlarım var, onları düzələcək. Sən də heç mən qüsur görməmişəm, neçə illərdir. Qüsur var səndə. Bilirəm, haradadır. Səniz. Qüsur səndə var. Saçımı düzəldirəm. Qüsur yüngülcə var səndə, amma Mənzurə ürəkdir. Mənzurə ürəkdir. Qüsurum yoxdur. Deyir sənin, o deyir, eybin eybsizdir. Mənim eybim yoxdur. Onun bir yoldaşlığı var, Çağın hanım. Öl, gedəcəksən, o dünyaya gələcəksən bu dünyaya. Yəni, onun elə yoldaşlığı var. Mənzurə xanımla mənim yoldaşlığım çox olubdur. Biz çox yaxınlıq. Sən yanında yaxşı olmayıb. Bizim yanımızda, bizim komandada. Mənzurə xanım ürəkdir də. Qovaqda saçlı spiralıdır. Spiralı bir atırdır, belə bir rəfələ. Neyse, dəvət edək Qumru xanımı və bugün dəyərli həkimimiz gələcək Qumru xanım Məlhəm Hospitalından bir nəfərin burun əməliyyatını yenə pulsuz öz öhdəsinə götürəcək və bir nəfərin də qipsi Mənzurə xanım burada açılacaqdır. Akşin. Gəlmişsiniz Qumru xanım. Necəsiniz, nə var, nə yox? Yaxşıyam, şükür, siz necəsiniz? Sağ olun, keçin dəfə oğlanı seçdik. Oğlan seçdik. Baxaq görək, onun burnu nə gündə idi, nə vəziyyətdə idi. Qumru xanım necə yığıb yığışdırıb? Hazır edək, xayiş edərdim həmin görüntünü. Çox əziyyət çəkdik. Çox həcmli burnuydu, çox problemli burnuydu, sağa gedirdi. Burnu çox böyükdü, yaxından göstərin, reçt olmasa, ay siz sağ olun. Və pasiyent çox dəyişilib, indidən deyim sizə. Evlidir, subaydı? Subay. Onda gör nə qədər evlənəcək. Bilirəm, bundan sonra evlənəcək. Elçi düşənlər çox olacaq. Buruna görə evlənmirdi. O gün radiyodan mövzu qoymuşam. Deyirəm, bizdən belə bir dövran olaydı. Oğlan qıza elçi düşmürdü. İndi tərsin olaydı. Onsa indi düşürlərdi. Ay, sağ ol. Camaatın 70% o cürədə. Zar, sən nəyi qoyub, nəyi danışırsan. Sən fil qulağında yatmışsan. Bəli, elə mən də yatmışam oradan. Oğul analarına nə qədər qız anaları müraciət edir ki, mənim qızımı alsın oğul. Amma ola qınamıram. Niyə? İstəyirlər hamı balası xoşbəxt olsun da yaxşı ailəyə düşsün. Məzurə, sənə elə bir fürsət olsaydı, kimi seçərdin? Hanı ki, elçiləri göstər, mən deyim, kimi seçirəm də. Yaş müğənnilərdən deyək, subay müğənnilər. Mən müğənniyərə getmərəm. Yalanla. Yo, yo, yo. Niyə? Yo, yo, yo. Nə müğənni, musikçi. Aparcılara. Aparcıya dərə getmərəm. Yox, bu aləmdən uzaq olsun. Zahura gedim, deyir. Gülüşə baxdı, gülməyinə baxdı bu. Elə saxlayardım səni, yağ balsın. Doğrudan, ay Allah, mən bəxtim olsaydı. Amma qoymazdım buraya deyəcəm də sonrasını. Necəsiniz, nə var, nə yox? Bugün də seçim olacaq, Qumru xanım. Elə əyləşin siz də. Hərən bir yeri var, Qumru xanım öz yerinə keçir. Nədir? Mənzurə, Qozalanda yanındayım. 40 ildir bəxtim, açır, ələ qaça bilmiyim. Qozalanda yanındayım. Mənzurə xanım Əlikram müəllim sevir. Bilirəm, uşaq baxmayacaq, mən Qozalanda çox deyingən olacam. Əlikram müəllim sevir onu. Az yox, Əlikram müəllim. Özü deyib. Qozalanda yanındayım. Hə, nə olar ki, lap yaxşı. Dedim sən ki, çavanlığında yanında olmadın qocalıq. Neyinirəm ki, əli qocalıqda lazımdır ki, əli elə verir, gedək turist, gəzək özümüz hər yerini, dünyanın hər yerini. Mənzur, hara? Nə bilim, 5 gün bir yerdə, 3 gün bir yerdə ehtimali. Bura yox, yığmısan? Bura yox, buradan baş götürüb gedək.
Yığmısan? Hani, şimdi var da çörek pulumuzda. Yani daha bir tane... Nesi yaşta geldin? Gastrol. Gastrola gitmeye değilse pulumuz olmaz. Gastrol nedir? Daha bu bizim gastrolumuz olacak da. O gastrol olur. Ne vaktan gelim? Ha? Ne hala... Diyorum ki oraya hala oğlunu hala bırakır gelmeye yoksa... Hala evlendirey olara. Neyse davet edek. Kardeşimizi davet edek. Novruz gelir. Dedim Novruz getdi yoktu. Gelmişsen burada da efirlere çıkmalısın. Güzel bir papurisiyle gecemiz onun ifasıyla devam edir. Hoş gelmişsiniz. Papuri təqdim etdim. Redaktör da maşallah başka mahnı koyur. İnşallah. Necəsiz? Yaxşı olun. Mikrofona danışın. Gelende de mikrofonla oxuyor, oxuyor. Gelirse mikrofon kalıp burada oxuyor. Ne olur? Sana ne olur? Zahur müəllim. Ne hayata? Bir dəfə döy, iki dəfə döy. Maşallah. Şey, çalışıram ki yavaş yavaş səhniyə örgəşirəm. Çünkü 10 milyon xalqın qabında çıxış eləyirik. Biri var 500 nəfər toyun qarşısında. Onlar da bizim böyle. İnşallah. O da yaddan çıxdı. Ha, o da biraz həyəcandan oldu. Düzdür. Hər birinizi, bütün televiziya karşısında əyləşən tamaşaçıları, bizi qürbətdən izleyen vətənimizin gözəl millətin, xalqımızı salamlayıram. Bu gözəl axşamımız mübarək olsun deyək. Həmişə ocağın çıraqlı olsun. Amin. Bak, bir-birindən dəyəri sənətçilər dəvət eləmsən. Mən də bu qürbətdən qucaq dolusu salamlarım gətirmişim Azərbaycana. İndi Azərbaycan qucaq dolusu salamların çatdırıram. Qürbətdəsən, əyləş, hoş gəlmişsən. Mənzurə, qulağımı nəsə pısırladın, o tərəfə keçdin. Dedim, o nə idi elə? Xeyr, ayrı şey dedin. Deyim, Efrə? Hə? Yox. Nədə, nə, nə, deyim, deməyim. Nə, yox, yox, yox. Nəsə dedin bayaq ki, hələ deməyim. Hə, deyirsən ki, aparcıları düzəsən ki, hansına ərə gedə bilərəm, yoxsa necə? Mən nə danışıram, bu nə danışıram? Bayaq başqa söz dedin mənə. Dedin, tezliklə, onu deyim. Neysə, atası sifət rubrikasına keçir edirik. Mənzurəni görün. Nə gülürsünüz? Atası sifət? Mənzurə xanıma sualları ver. Ürəyi istədiyi kimi də cavab al. Yaxşı? Mənzurə xanım, sizə 10 sual hazırlamışam. Onsuz da öyrəşmişəm. Ata ondan qutardıq, düşdük balasına. Ata da suallarının başını bıraxıb da mən. De gəlsin. Miri sizin sözünüzə baxır, yoxsa siz Miriyə qulaq asırsınız? Hə, bax bu çətin sual oldu. Miri sözə baxmır əslində. Hə, hə eləyir, amma öz bildiyin eləyir. Bax, belə, indi bilmirəm. Siz onun sözünə baxırsınız onu. Yo, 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 mən də baxmıram, amma əslində o mənim sözümə baxmalıdır. O mənim sözümə baxmalıdır. Mən deyirəm, deyir, hə, hə, sən deyəndə görürəm, sabah öz bildiyini eləyir. Miri sizin qohumunuzdur. Niyə bəs elə müğənniliyə sizinlə duet oxuyaraq başlamadı? Başlamadı? Hə, akşinlə başlamışdı. Sonra nəsə akşinlə bilmirəm, nəsə... Bir dəqiqə, səsimi açın mənə, əsəbləşdirdi bu məni. Nətəri? Akşinlə başladı, sonra bilmirəm nə oldu. Dünyanı yıxan sən, evi yıxan sən olmadın? Mən yox. Nətəri yox? Aldın akşinə əlinə, akşinə gecə gündüz əziyyət çəkirdi yazıq. Sən də götürdün, hazır. Ay, götür mikrofon, təklədilər məni. Biri danışmayacaq, yox, biri danışmayacaq. Yoğurmadın, yapmadın, halvadan kökə tapdın. İndi yalan fırladırsan ki... Bu oxuyurdu axı bizə gələndə, bizim qızalanda bu oxuyurdu. Bilirəm. Hə. Deyirsən ki, akşinlə nə oldu, ayrıldı? Akşinlə qrupda. Hə, niyə, nə oldu? Akşinlə qruptan mən çıxmışam, özüm çıxmışam. Hə, özü çıxdı. Akşin elə oldu? Nəyə görə çıxdınız? Yola getmədi. Bilmirəm. Hər şey gözəl. Akşin, mən bugün böyük qardaşımız xətirini də çox istəyirəm, yolunu saxlayıram. Dünyanı yıxan odur. Qrupda istəmədi, nə olsun? Yaxşı, mən Zürəf suya suallardı, getdik. Bir müsahibənizdə demiş ki, duet ortaqları sevgili olmasa, duet uğurlu olmur. Hələ də o fikirdəsiz? Əlbəttə, bəli, bəli. Uzun ömürlü olmaq üçün ya qohum olmalısan, ya sevgili. Nədən tez-tez bezirsiniz? Mən bu həyatdan, bu təklikdən çox sıxıcıdır mənim üçün həyat. Nə bilim, bu yax, papa nətər deyidirsə, bax elə də yəni. İnşallah qismət olsa gəzməyə gedəcəyim. Papanın qulağına da nəsə demişdiniz, deyəsən o da demək istəyir. Yox, indi o hələ o deyir, birinci arxı tullan, sonra deyəndə bərəkallı, bəli. Hələ bilməz, alınar-alınmaz məsələdir. Mənzurə xanım, deyib gülən şən xanımsınız. Belə bir fikir var ki, deyib gülən insanlar öz dərdini təhlikdə çəkir. Siz tək qalanda nəyin dərdini çəkirsiniz? Elə təkliyimi nəyin dərdini çəkəcəm? Valla, insan, Allah hamd olsun, gərək, bilirsiniz necədir, ya gərək
Ne bileyim, siz bilirsiniz ki, mən evladım da yoktu. Yani biraz problemler götürüb saxlamışam. Düz deyim, onlar pis değil. Ama yine təkəm de mən, təkəm. Yani təkliyi problemdir. Heç kim tək olmasın. Heç kim. Mənzura xanım işin xətrinə görmək istəmədiyi adamlarla yoldaşlıq edib mi? Hə, hə, o qədər yalandan gülmüşəm. Yalandan gülməkdən üzüm də qırışıb. Allah hamd olsun. Atayla yoldaşlıq üzrə. Ata işte o. Yoxsa onunla elə istəyirəm o səyahətlər yeni olsun. Yoxsa onunla mən nə səyahətdə istirahət eləmişəm. Sual veririk, tu sual. Deyirəm yoxsa ondan da yalandır. Yok yok, yani bak derim ki, bütün istirahatlar, bak 5'de 5'le, yani bu zar verilişiyle biz hara gitmişik, o məçin dünya istirahat olub. Ondan başka mən istirahat görmemişim. Davamlaştırmışam bunu. Sadəlik gözellikdir, yoxsa hərdən elə olur ki, ətrafdakılara görə məcbur özünü dartmalısan? Vallahi elə deyirlər, ama darta bilmirəm. Ne kadar baba burada da güç istedim ki bugün gelme özümü dartım oturum. Zahuru gördüm mümkün yok. Yine alınmadı. Dediğinize göre bir neçe vaxta ancak su pişirsiniz. Toyda gözünüz kebapta kalmır ki. Yok yok, ben kebabı hiç sevmirəm. Lülə kebap. Yok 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 yok. Tikeni. Yok sup. Benim yemeğim sup. Sevirəm supu. Makaron olsun içinde vermişsin sen. Yok yok yo, elə sup. Yani brokoli supu, mərci supu. Boğazında nesə var? Ne bileyim. Yok yok yok. Mən nesə supu sevirəm. Antalya'da hansı müğənninin nəyə görə telefonunu əlindən alıb atmışsınız? Bilirsən, bu oturmuşuq hamımız kollektivlə. O kollektivdə dursun kimisə çəksin. Bir dəfə nə olar, adam istirahat eləyir də. Oturub video çəkməyin nə mənası var? Mən də belə vurdum əlinə, dedim ki, ay qız. Yıxışdır özü, burada çekmek vaxtı değil. Bilseniz ki, bu defa alınacak, yeniden xurma, karalok biznesine girersiniz. Yo, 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 ne var 5 manat? Döşevin altında olsun. Bir iki döşevin altında 5 manat pulum var. Getdi, biznes kurtardı. Biznes, onu da kim anlatmışdı Allah bile. Bitti. Bitti, suallar bitti. Ne güzel. Neceydi, var, səmimiydi? Məncə, hə, maraqlıydı. Xoş ve geldi mi Mənzurə xarakteri? Ne xoş ve gelmedi? Nə xoşuma gəldi. Mənzura xanımda nə yoxdur yaxşı? Tək bir dənə. Dartmaq. Özünü dartmaq yoxdur. Yox, mən dediyimdir. Ha, bilsən. Təkdir. Şeydir, reklamdır indi, reklam. Reklamlara görə, Mənzura, de. Reklamlar. Reklamlar. Mənzuranı verin də. Reklamlara keçirik. Neçə dəqiqə ara verək? Bilmirəm, o siz bilirsiniz. Sən təxmini deyir, ha, bilə. 4 dəqiqə. Qısa eləyək. Qısa, hə. Denə, Rüsal müəllim, qısa elə, nə olar? Rüsal müəllim, bilmirəm, özün bilərsən. Hələlik. Həyəcanlı anlarla biz o ana giriş edirik. Burun seçimi göndərmişsiniz nə qədər. Həyəcan gəlsə yaxşı olardı, qulağım həyəcan eşidərdi. Onlar da biraz həyəcanlanardı. Ekran qarşısında olan tamaşaçılar, onlar göndərdilər şəkillərini. Biz isə Qumru xanıma göndərdik. Qumru xanım da seçimi bugün burada ediləcək. Bir nəfərin əməliyyatı, burun əməliyyatı pulsuz həyata keçiriləcək. Qumru xanım, baxırıq. Birinci, sonra iki... 3 4 5 6 Bu arada deyim ki, Canan xanım da burun əməliyyatını Qumru xanıma dedi. Qumru xanım da dedi, edəcəm. Sonra 5 salam. Neçəni seçirsiniz? Birinci mənim qoy istəyimi eləyim, sonra Qumru xanım istəyi. 10-15-i mən bəyəndim, onları etsə də yaxşı olar. 10-15-i verin. 10, bir də 15. Qumru xanım özü seçir. 10 çıxardın, indi Qumru xanım özü seçəcək. Ürəyi hansını istəyir? Qəşək xanımlar var, maşallah. Necə? Geçek hanımlar çoxdur bu aha, variantlarda. Neçəni seçirsiniz Qumru xanım? Aslında 2, 3, 10 mənim də fikrimi cəlb elədi. 3. 3. 10 məni də şey elədi sözün açığı. Aha. Ha, ola bilər. Biraz fikirləşək, yoxsa? Birini çıxardın, ikisini üzərində dayanaq. Yaxşı, 3 və 10.
3 onu göstərdi, bir də 3-ü göstərək. Bir də 6-ya baxa bilərəm orada. Necə? 6-nı bir də baxaq. 6 yoxsa? Aha, bu xanım da var. 6 10. 6 və 10 arasında seçək. 6 və 10 arasında qalır. 6 10. Diqqətlə bizə baxın. Biraz sonra bunu biz açıqlayacaq və gibi saslayacaq. Keçən həftə bizim seçimimizlə bəyin əməliyyatını həyata keçirib. Çox gözəl alınıb. Qumru xanıma dedim, şəkilini göndər, dedi, efirdə açanda görərsiniz. Baxdımız azalır. Dəvət edək qəhrəmanımızı. Bir xırda musiqinin, bir dənə vur qardaş. Gəlir əməliyyatdan, görək necə çıxıb, necə alınıb. Həmin o qardaşın burunu keçən dəfə seçim olundu, bəy idi, gəlsin görək razı qalacaqmı burunun görünüşündən. Bir vurun qardaş, bir sən vur. Vur da qardaş, vur sən vur. Vura bilmirsən? Hay Allah, mənə ölüm ver. Tap, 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 daram, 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 daram. Hayf əməyimə, o qədər pul verirəm, ansambl bir dənə səs verə bilmir. Xoş gəlmirsən, qardaş. Xoş gördük. Kefin necədir? Təşəkkür edəm, sağ ol. Mikrofonu verək, asistent gəl də, oturmuşsan sən də orada. Yaxşı, otur. Kefiniz necədir? Bir özünüz haqda məlumat verin. Təşəkkür edəm, sağ ol. Kim dedi ki, şəkilinizi atın? Evdəkilər izləyir proqramı, evdəkilər məsləhət gördü, elə göndərdik. Sən bəy izləmirsən bizi? İşdə oluram, işdən gələndə çatdıra biləndə baxırım. Harada işləyirsən, nəyə sahəsində? Özəl sektorda işləyirəm. İşin adı nədir? Müştərilə, sahibkarlarla işləyirəm. Bank işindədir? Bəli, bəli, bəli. Aydın, adın nədir? Murad. Murad. Evlisən, subaysan Murad? Subayım, subayım. Neçə yaşın var? 28 yaşım var. Qardaş, burun açılandan sonra səni yığıb-yığışdırmaq olmayacaq. Hansı bölgədən sən? Əslim Şamaqlıdır, özüm Sumqayıtda yaşayıram. Qabaqlar kişilərin burun əməliyyatına birtər baxırdılar. Hə? Evdən kim razılıq verdi? Atan dedi, gedə bala illətdir. Mənim pulum yoxdur, apar bir çümünü verməyə. Hə? Fərqi yox, mənim seçimini də. Aha. Təşəkkür edirəm, çox sağ olun. Harada burnun əyilmişdi bu bonavağa? Məndə anadan gəlmə. Mikrofonu tut, mikrofona. Anadan gəlmə belədir. Boksda satda, yıxılmasa, belə şey yox. Yox, yox, yox. Yox? Buyurun, dəyərli həkimimiz, keçin. Görək necə alınıb burnu. Gül də gətiriblər. Aha, əla. Bəh, bəh, bəh. Yaxından, sağdan, soldan göstərin. Çox gözəl, ha, çox. Əlinizə sağlıq, qumru doktor. Bir də obisindən, buradan verin də, bir dənə də. Ay, sağ olun. Cəmi, iki həftə keçib. Hələ biraz da şişdi. Həcimli burunuydu. Çox problemli idi. Çox. Daxili də çox əyri idi. Nəfəs alıb xoruldurdu. Tam bir əməliyyata uyğun pasiyent seçmişik əslində. Bir tərəfə ümumiyyətlə işləmirdi. İndi iki tərəfli işləyirsən. Qumru xanım sizə çiçək gətirib, qardaşımız. Çox sağ olun. Var ol, qardaş. Çox sağ olun, Zahar bəy. İlk öncə Qumru xanım və Zahar bəy sizə təşəkkür edirəm ki, belə bir layihə keçirdirsə həqiqətən. Təşəkkürlərəm, bildirirəm sizə də, Qumru xanım sizə də. Başda əsas ayrıbi və məhəm xoşqanlarına təşəkkürlərəm bildirirəm. Çox sağ ol, qardaş, var olasan. Gəlin, Qumru xanım, əyləşin. Buyurun, elə oraya. İnşallah cananı da tapşırıq da Qumru xanıma, zavur. Necə? Cananı da tapşırıq Qumru xanıma. İnşallah. Canandan alarsınız 5000 manat. Niyə ki? Nəhiyyyy. Niyə? Elə iş görür. Bəli, çox gözəldir. Çox gözəldir. Problem yoxdur, canan 5 min nədir ki? Sən də pul vermək, kim verəcək ay canan? Canan üçün 5 min nədir ki? Heç nə. Bir yəni təzə mahnısı var, ekskluziv. Hələ bir gəlin, duyet oxuyun, sonra ekskluziv sonra saxlayarım. Duyet nə olacaq? Nə istəyirsiniz? Nə ol, nə verirlər? Bu sevginin. Bir mən bilim, bir də sən. Qoy, dənə tək olsun. Yox, gəl birinci duyet oxuyun, sonra da. Gəl, yaxşı. Gəlsin Mənzurə və biri duyetim. Bugün səndən Novruz canlı ifa istəyəcəyəm. Gözüm istəyəm. Amma göz də hələ yox, biraz, biraz, biraz. Hatta Qumru xanımın seçimi yarımçıq qaldı. Hə, Qumru xanım seçimi yarımçıq qaldı. Elmir, sən eləmsən bu papırı. Sonra sizdən Novruz gözəl bir canlı ifa istəyəcəyəm. Gəlin seçimi edək və həmin adamla əlaqə saxlayaq. Görək. Bir. Təzdən, iki seçim arasında qaldı, düzdür.
Hansını seçmişdiniz Qumru xanım? 6 və 10 arasında qalmışdı. 6-10 arasında qalmışdı. Hansını seçirsiniz? 10. 10-u seçirsiniz. 10-la əlaqə saxlayaq. Redaktorumuzdan xahiş edək. Canan. Hay canım. İndiki zamanda klip çəkdirmək lazımdır. Əlbəttə ki, bəli. Nəyə lazımdır? Lazımdır. Mahnını daha yaxşı insanlara yansıtmaq üçün məncə bəli. Klip mütləqdir. Müğənninin işidir də bu. Söhbət yaxşı klipdən gedir. Mənzurə heç fikir vermir artıq klipə sadə. Nasıl çektirmişim? Çektirmiş, çektirmiş. Sevgini bilmem bilim bir de sana. O klip de rol etti. Birine ve mahnısına çektirin. Klip 20 bin, sonra. 30 binli olur. Mənzura xanımın... Yox, ama indiki zamanda o cür bahalı klipə ehtiyac yoxdur. Sən pul xərcdən döyürsən. Mahnı oxuyursan elə özləri klipə Mənzura nəyə pul xərcləyirsən? Nəyə pul xərcləyirsən? Mən üçün özümə çöpə pulumu. Mənzura xanımın zar illər öncə olan mahnıları var. Məsəl üçün Vur davulu davulçudur, sonra Günəş batdı. İndi hələ də istəyirlər o mahnını. Novruz sənə hansı mahnılar son vaxtlar sevilir səndən? Mikrofona danış. Zaur müəllim, bir şair Məmməd İlqaroğludur, yoxsa kimsə səhv eləmirəmsə, bir parça muğam oxudum. Hansı muğamdır? Rəngərənglə. İlahi, belə də gözəl olarmı, kimdir qələm səkən, nə gözəl səkir. Onu oxuyamaq istəyirsiniz bugün, yoxsa? Yox, onu baxıram ki, TikTok-da saçları soxuram. Qardaş, nə ifa, hansı ifa mı dedirsiniz? Gözüm istəyirəm, bir dənə səsləndirəm. Bizim Elnur Cəbiyev qardaşımız gözəl aranjmansıdır. Aranjmançı, bəstəkar. Bəstəkar, bəli. Söz yazarı, üçü birində. Qumru xanım, nə deyirlər uşaqlar? Zəng çatmır. Bəxti yox imiş xanımın. Bax xanım, dəyərli xanım. Bəlkə bir də yığasan. Oldu? Necə? Bağlayırlar, aha, şükür. Dedim, görən nə oldu? Çünki Qumru xanım həmin o şəxsi seçir. Biraz da gec olsa, keçəcəyir o birisinə. O birisinə əlaqə saxlayacaqdıq. Alo! Bəli, bəli, bəli. Axşamınız xeyr olsun. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun, Zahar müəllim. Biraz da gec olsaydı, başqa bir seçim edəcəkdi. Siz qalmışdınız bir yanda. Çox sevindim, çox sevindim. Həqiqətən zəng elədilər, çox sevindim. Haradan qoşulmuşsunuz? Mən Zaqatalardan qoşulmuşam. Vay, Zaqat. Neçə yaşınız var? 23 yaşım var. 23 yaşınız var. Çox istəyir siz əməliyyata burnunuzu. Necə? Burnunuzun əməliyyatını çox istəyirsiniz, olsun. Gördüm, gördüm. Görmədim, zəng elədi əməkdaşınız. Mənə çox sevindim, həqiqətən. İstəyirsiniz, yəni can atırdınız ki, əməliyyat olunsun, amma pul məaddi tərəfdən imkan yox idi. Necə? Səsçi, qardaşı, gəlim orada mən səsi verim, yoxsa mən nətər eləyim bu səsi işidə, o işitsin. Adınız nədir, xanım? Çox sağ olun, çox sağ olun. Allah razı olsun. Adınız nədir? Adım Leyla, Leyla. Leyla xanım, subaysınız yəqin ki. Necə? Subaysınız? Xeyr, evliyəm. Burada bir problem, əmma oldu. Həyat yoldaşınız icazə verir mi? Hərbisi yoldaşıyam. Yoldaşınızdan icazə almışsınız mı? Bəli, bəli, bəli. Uşaq var? Xeyr, xeyr. Amma yəni həyat yoldaşınız razıdır. 2 ildə ailəliyəm. Razıdır. Necə? Razıdır mı əməliyyat etdirməyinizə? Bəli, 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 razıdır. Qumru xanım, nə vaxt gəlsin? Ən tez zamanda. Sabah olar, bir gün olar. Sabah, bir günə gəlin. Analiz olunacaqsınız, amma ac qarın olmalısınız. Məlhəm hospitalına üstümalısınız. Dəyərli həkimimiz Qumru xanım orada sizi qəbul edəcək və bir-iki gün içində də əməliyyat və salam. Amma super alınacaq bunda burun. İnşallah, hə. Çox gözəl. Doktor, bir dənə xayiş edin, biraz dik qaldırın burunu. Yaxşı. Olar? Olar. Bu xanımı öyrək. Dinə, zar xayiş elədi. O, məni yaxşı eşitmir xanım. Hə, okey. Sağ olun. Bax, beləcə. İndi isə nə var, Bartu? Bizdə ata balaca uşaq rubrikası var. Aha. İndi bugün də balaca bir şirin bir qız gəlib efirimizə. Aha. Dəvət edək də. Kimin də elə şirin şəkər balası varsa, bizə yazsınlar. Biz də onları efirə çıxarım. Yaxşı, sən keç TikTokunda ol. Dəvət edək balacanı. Balaca qəhrəmanımız gəlir, dostlar. Gəlin onu yaxından tanıyaq. Bim, bim, şak, tüt, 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 tüt,
Çak, tak, tuk. Otur, otur burada. Adın nedir belə? Nur. Ne? Nur. Nur. Neçə yaşın var Nur? 7. Bir de oxuyursan? 7. Bir de oxuyursan? 2 de oxuyursan? Kimin belə şirin şəkər balası var? Ha? Gözəlsən. Deyiblər sənə. Şirinsən. Deyiblər sənə. Kim deyib şirinsən Nur? Herkes. Herkes. En çok seni kim çok istiyor evde? Hiss edirsən ki o seni çok istiyor. Nene, baba yoksa ata, ana? Ata. Ata çok istiyor. Bir de ana. Ana. Sen onların da herkesini çok istiyorsan. Bazın da buradadır. Hı hı. Yaşı eynidir yoksa? Eyni yaşta. Eyni yaşta. Ekizsiz onda. Bayağı dedim. Ayrı yumurta ekizi. Da onu bilmərəm mən. Qulaq az. Onun adı nədir? Hira. Fira? Hira. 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 Senden Nur onda Hira. Onu kim qoyub Hira? Hira. Kim qoyub ana adı? Ana qoyub. Ana qoyub. Hardan gəldin? Hardan gəlmişəm? Şəhər. Neyle gəldin? Maşınla. Aha. Gəldin, gəldin. Dedin ki, nə vaxt çatacağım Zaur əminin yanına? Nə vaxt gedəcəm Zaur əmini görəcəm? Nəhayət gördün. Efirdəkiyəm, eyni, yoxsa? Bəli. Efirdə qəşəngəm, yoxsa burada yaxşıyam? Hər ikisində də qəşəngsən. Hər ikisində də qəşəngsən. Böyəndə kim olacaq, Nur? Böyəndə həkim cərrah. Həkim cərrah olacaqsan, ha? Mənzura xanıma əməliyyat edilərsən. Yaxşı, təpədən dırnağı onu yığır, əlrah elə şeylər. Mənzura harası ağrıyır bir yerin bədənində, orqanların. Hamısı yerindədir. Həkim olmaq istəyir. Hə, cərrah. Aa, sən cərrah. Qardaşın cərrahdır da. Bəli. Salamını çatdır. Adı nə idi? Mətləb doktor. Mətləb doktor. Nə bazarırsa, bugün nə yiyəcəksən? Ay bugün topuş. Bugün mahnı oxuyacam. Mahnı oxuma qabiliyyətim var. O, elə qabiliyyətin də var. Bə, həkim haram mahnı oxumaq müğənnə. Çünki səsim də gözəldir. Hə, yaxşı, götür mikrofonu, görək Nur. Dur, görüm. Da belə oturaraq, yox, ayaq üstə qalq. Ay Nur, kök dövürsən biraz. Yüngülcə. Keç. Bu sizi mutlu göründüm. Çekmecem de saklı pembe gülüm. Hayallerim hep içime gömdüm. Gerçek oldu hepsi bugünlerde. Yeni yeni ekledim sence. Güçlü oldum hep tuttum sözümü. Sen de kur hayal yapma sürtüştüm. Dilim onları göster gücünü. Avuçlarına sar gökyüzü. Mahnısıdır bu? Kim mahnısını onu unuttum ye. Ne? Onu unuttum ye. Onu unuttum. Bəs kim deyib bu mahnını oxu belə? Özüm istedim. Özüm istedim. Ay topuş. Allah seni saxlasın. Topuşlar yaxşı gəlir bizim yer. Nə çox yiyirsən ən çox? Gətirin hədiyəsini oyaldan, məktəb ləvazimatları. Ən çox yemək, tort xoşdurursan? Bəli. Elə bax, tort kimi şirinsən? Çox. Sən də sağ ol, balaca. Git. Canan gəlir, dostlar. Gecəmizi onun gözəl bir ifası ilə davam etdiririk. Canan oxuyacaq. Sonra isə Novruz qardaş canlı-canlı görək nə edəcək. Bəyəndim. Bəyəndim, hə, maraqlı idi. Gözəl oxudunuz, çox canlı. Can, çox sağ ol. Görsən, Zahar. Canı yola salırdım, balacanı. Zahar əmsiz
Deyir Zahir əmi, nə olar, qoy biraz oturum. Dedim, ay balaca, artıq vaxt vədədir, get balaca, get başını qoy, yat ki nə. Qızın yoxdur da Zahir, olsa görsən nə qədər çox istəyərdi. Qız övladı, ümumiyyətcə, həmişə atanı çox istəyir. Allah bütün övladlara can sağlığı versin. Keçək təbriklərə, onları təbrik edək. Ad günləridir. Kimlərin ad günüdür bugün? Təranə 33 yaşı münasibətlə atası Şamil, Şəmil, anası Şəfiqə, qaynatası Şölə, yoldaşı Orxan, qardaşları Məhəmməd və Fikrət təbrik edir. Asena 3 yaşı münasibətlə babaları Əl-Əkbər, İslam, nənələri Mətanət, Şükufə, atası Vüsal, anası Arzu, dayısı Akif, bibiləri Şölə, Vəfa, Rəna, əmiləri Zaur, Rəşad, bacısı Ayna təbrik edir. Digər bir təbrik də var. Xədicə xanım 51 yaşı münasibətilə yoldaşı Vüqar, qızı Arzu və bütün sevənlər təbrikə qoşulur. Biz də təbrik edirik. Seymuro 25 yaşı münasibətilə əmisi Rasim, əmisi oğlu Samir, əmisi nəvəsi Yusif təbrik edir. Gəlin, Novruzdan bir canlı ifa eşidək, sonra Miridən bir ifa olacaq. Novruz, dur oxu görək, nə oxuyacaqsan. Deyirsən, elə oxuyacam ki, zaur, mat, mətəl qalacaqsan. Buyurun. Onu nə götürsən, onu nə götürsən? Mən bayaq soruşduğunuz, mən bir sözü üzrünü istəyirəm, yadımdan çıxartdım. Hansı mahnını dedin ki, bugünkü gündə, yəni, oxudu? Dedin, onu qutardı. Onu biri el qızıdır, biri də Mehribanın mahnısıdır. Baxıram ki, maşallah, öz reytingi yığıbdır. Yeni mahnılarımdır. Sevilib. İndi oxuyacağın mahnı nədir? İndi bir civoy mahnısı istəyirəm. Canlı bir mahnı. Xalq mahnısı, ya. Buyurun. Saçlara değdi gözüm, baktı oğlum, baktı kızım, min sulağına dindi sazım, bu ne gardı bu ne boran. Öten güller dönmez geri, ne tez açtık zirveleri, indi budur pilleleri, ben düşürem ara ara. Vaxtsız qocalıram. Qoxlamışam min bir çiçək, arzular çox ömür güdər. Doğrudan
yaşıtı başlayıp dinleyin beni. Yaşıtı neyleyim örtmelidir o. Bir vaxt gizli gələn gənzliyim mənim, bir gün açıq aşkar bu dünyadan kösməlidir o. Bir vaxt istərdim ki yaşım çoxalsın, indi uşaq olmaq istəyirəm. Mən 15 yaşında, 20 yaşında elə bilirdim 40 yaş qocalıqdı yox. 50'ye çatıram hələ uşağım, həvəsi başımda qalırdı. Yoxdur neçə vaxtdır, nə qərarım, nə güzarım etmiş məni yad eyləməmiş sevgili yar. Yoxdur neçə vaxtdır, nə qərarım, nə güzarım etmiş məni yad eyləməmiş sevgili yar. Gəlişinə görə minnətdaram dostlar, xoş oldu. İndi Mənzurənin mirisi oxuyacaq. Birinin yeni mahnısı, Elnur Cəbiyev. Olacaq, təqdim olacaq. Biz sağolaşaq. Biz sağolaşaq. Artıq sağolaşmaq var. Təşəkkürümü bildirirəm. Sabaha qədər deyirik, sabah yenə 19:00-da ARB televiziyasında sizi gözləyirik. Sizin huzurunuzda olacaq. Görüşmək ümidi ilə.